Hörmətli izləyicilər, həqiqətən də bütün dünya gərgin zamandan keçir. Demək olar ki, dünyanın bütün aparıcı kütləvi informasiya vasitələrində savaşın nə zaman olacağı ilə bağlı müzakirələr gedir və sanki artıq bu savaş labüt kimi görünür. Təsadüfü deyil, həqiqətən də savaş hazırlıqları heç zaman olmadığı qədər ciddidir. Rusiyanın 100 min nəfərdən artıq ordu birləşməsini Ukrayna sərhədinə gətirməsi, üstəlik Qara Dəniz donanmasını aktivləşdirib, hamısını gəmilərin dənizə çıxarıb, hazır döyüş hazırlığı vəziyyəti alması, Belarusda, Belarus ordusu ilə birlikdə böyük bir təlimlərə başlaması və hətta uzaq şərqdən, Sibirdən öz ordu birliklərini Ukraynanın 3 sərhəddinə, həm deməli Ukraynanın şərq hissəsinə, həm Kırıma, həm də Belarus istiqamətində toplaması əlbəttə ki, ciddi döyüş hazırlıqlarından xəbər verir. Üstəlik, demək olar ki, Rusiya sərəncamında olan bütün müasir döyüş vasitələrini səfərbər eləyib. Yəni, ordunun say etibarilə əlbəttə ki, hamısı səfərbər olunmayıb Ukraynanın sərhəddinə. Amma keyfiyyət etibarilə ən müasir silahların hamısı S-400 kompleksləri, İskəndər raketləri, Su-34 eskadrilyaları, MiG-31 eskadrilyaları, ən müasir gəmilər hamısı səfərbər olunub Ukraynanın perimetr üzrə ətrafına. Və ona görə də əlbəttə ki, savaş hazırlığı ciddi görünür. Ukrayna tərəfdən də hazırlıqlar gedir. Artıq hər iki tərəfdən hospitallar belə səfərbər olunur. Qan ehtiyatlarına qədər toplanılır. Yanacaq daşınır ön xəttdə və üstəlik bütün dünyadan Ukraynaya da özünü müdafiə silahları gətirilir. Ukraynada artıq şəhərlərin özünü müdafiə batalyonları formalaşır, orada ərazi müdafiə qərargahları formalaşır, mülki insanlar silahla davranmağı öyrənirlər və demək olar ki, bütövlükdə Ukrayna xalqı böyük bir təcavüzü qarşılamağa hazırlaşır. Bunu ona görə deyirəm ki, bir tərəfdən kütləvi informasiya vasitələrini, siyasətçiləri qətiyyən qınamaq olmaz ki, belə danışırlar ki, sanki bu savaş labüddür. Həqiqətən də savaşın labüd olması istiqamətində addımlar atılır. Və çox təəssüf ki, edilən bütün beynəlxalq xəbərdarlıqlara rəğmən hələ də Rusiya tərəfindən geri çəkilmə baş verməyib. Tam əksinə, indi həmin o qondarma Donetsk Respublikasına, Lugansk Respublikasına silahların verilməsi, onların tanınması belə müzakirə olunur. Çox açıq şəkildə Rusiyanın dövlət kütləvi informasiya vasitələrində Ukraynanın işğalından danışılır. Kiyevin belə tutulmağından danışılır, planlar qurulur, hərbçilər, siyasətçilər, parlamentin üzvləri bu barədə açıq müzakirələr aparırlar. Ona görə həqiqətən vəziyyət təhlükəlidir. Amma biz əlbəttə ki, tam onu dəqiqliklə bilə bilməyəcəyik ki, savaşın olması mütləq baş verəcək yoxsa yox və mən bunu məsuliyyətlə deyirəm ki, hal-hazırda Rusiya prezidenti Vladimir Putindən başqa bu sualın cavabını 100% bilən heç kim yoxdur. Və onu da əlavə edeyim ki, hətta o özü də son qərarını vermişə oxşamır. Situasiyanın gedişində o qərar dəyişə də bilər. Xüsusilə bu münaqişə başlayanda Rusiya qarşısına çox maksimalist hədəflər qoymuşdu. Rusiya nəyə nail olmaq istəyirdi? Söhbət təkcə Ukraynadan getmir. Bunun altını cızın bizim bütün tamaşaçılarımız üçün, izləyicilərimiz üçün də ki, aydın olsun ki, söhbət yalnız burada Ukraynadan hansısa torpaqları işğal eləməkdən getmir. Rusiya rəhbərliyi artıq böyük dövlət iddiası qoyub ortalığa. Yəni, keçmiş SSR-i kimi davranmaq istəyir. İstəyir ki, dünyada söz haqqı olan digər bir super dövlət kimi, heç olmasa bu coğrafiyada özünü bir super dövlət kimi təqdim eləsin və öz nüfuz dairəsini bərpa eləmək istəyir. Yəni, o soyuq müharibə dövrünə başqa bir formada qayıtmaq istəyir. Bütövlükdə dünyanı indi bölmək imkanı yoxdur, amma keçmiş sovet məkanını özünün nüfuz dairəsi elan etmək istəyir və ümumiyyətlə, Qərbin liderliyi ilə formalaşmış yeni dünya düzənini qəbul etmir. Faktiki olaraq bu yeni dünya düzənini pozmaqla məşğuldur və açıq deyir ki, mən bu qaydalara tabi olmuram.
və NATO'dan indi 97-ci il sərhədlərinə qayıtmağı tələb eləməyə adama deyərlər ki, 24 ildir haradaydın sən? Bu qədər ölkələr NATO'ya üzv olub, NATO üzv olan ölkələrin içindəki bazaların geri çəkilməsini tələb eləmək, bu hamısı yeni situasiya yaratmaq istəyi ilə bağlıdır. Hesab edirlər ki, artıq müəyyən hərbi güc toplayıblar. Vaxtı ilə Rusiya özü dağılmaq ərəfəsində idi, amma indi müəyyən bir hərbi güc toplayıblar. Və xüsusilə də onsuz da demokratiya məsələlərinə görə qərblə münasibət çorlanıb. Yəni, burada bilirsiniz, o islanmışın yağışdan qorxusu olmaz prinsipi işləyir. Ölkə daxilində Navalnyaya qarşı olan həmin o təzyiqlər, həbs nəticəsində müxalifətə qarşı təzyiqlər, mətbuata qarşı təzyiqlərə görə onsuz da qərblə münasibətlər çorlanıb. Onsuz da 2014-cü ildəki Kırımın və Donbasın işğalına görə müəyyən sanksiyalar Rusiyanın üzərinə qoyulub və indi düşünürlər ki, bir halda ki, biz onsuz da qərbin bir parçası ola bilmirik, arada qarşı durma var, daha böyük bir coğrafiyada hegemon olaq. Məqsəd keçmiş sovet məkanını öz nüfuz dairəsi kimi təmin etməkdir. Məqsəd Ukrayna və heç bir keçmiş sovet respublikasına nəinki NATO-nu, hətta NATO üzvü olan ölkələri buraxmamaqdır. Bu baxımdan əlbəttə ki, çox böyük məsələlərdən söhbət gedir. Amma bu iddialar ortaya qoyulanda bir sıra məsələlər bilinmirdi. Xüsusilə Ukrayna xalqının reaksiyası, hətta Rusiya xalqlarının reaksiyası, həmin bu ehtimal olunan hədə qorxu və müharibə təhdidlərinə necə olacaq, dünyanın qərbin reaksiyası necə olacaq. Bilirsiniz, bütün əvvəlki təcrübələrdən, xüsusilə 2008-ci ildə Gürcüstana müdaxilə zamanı, ondan sonra Suriyyə müdaxilə zamanı, Ukraynanın özünə 2014-cü, 15-ci illərdəki müdaxilə zamanı Rusiya rəhbərliyi alışıb ki, qərbin reaksiyaları adekvat olmayıb. Yüngülbari sanksiyalar da olub, tənqidlər də olub, amma sərt, adekvat və Rusiyanı geri çəkilməyə məcbur eləyən reaksiya olmayıb. Ona görə bu dəfə də çox cəsarətlə, böyük iddialarla başladılar. Amma etiraf etmək lazımdır ki, bu dəfə bütün əvvəlki konfliktlərdən fərqli olaraq Qərb daha mütəşəkkil davrana bilib. Əlbəttə ki, ən müxtəlif motivlərlə bizim də başqalarının da Qərb liderlərinə müəyyən iradlar ola bilər. Amma bu dəfə, bu konfliktdə demək olar ki, ABŞ prezidenti Joseph Bidenin rəhbərliyi ilə hər şey edilir ki, Ukraynanın işğalına imkan verilməsin. Konkret olaraq nələr edilir? Artıq məlumdur ki, Qərb bütöv şəkildə çıxır Rusiyanın qarşısına. Artıq məlumdur ki, çox ağır sanksiyalar tətbiq olunacaq və ona görə indi Rusiya son qərarını verəndə, orada da qərarları şəxsən Vladimir Putin verir, artıq onun imkanı var hesablasın. Rusiya müdaxilə eləsə Ukraynaya nə olacaq? İndi artıq xeyli suallar aydındır. Əvvəllər bilinməyən sualların da cavabları artıq bilinir. Ona görə də qərar vermək xeyli asanlaşıb. Bəli, hərbi baxımdan Rusiya Ukrayna üzərində hərbi üstünlük əldə eləyə bilər. Baxmayaraq ki, quru qoşunlarında bunu etmək çox da asan olmayacaq. Ukrayna ordusu çoxlu sayda tank əleyhinə, zirehli maşınlar əleyhinə dəqiq silahlar alıb, müasir silahlar alıb və ona görə də quru qoşunlarının birbaşa işğalı Ukrayna torpaqlarını, konkret şəhərləri, böyük əraziləri işğal etməsi və saxlaması çox çətin olacaq. Rusiya ordusu doğrudan da bu əməliyyatlara başlasa böyük itkilər verəcək, amma Rusiyanın havada, hava hücum vasitələrində üstünlüyü çox böyükdür. Raket sistemləri var və Ukraynanın da hava hücumundan müdafiə sistemləri ən zəif yeridir. Donanma və hava hücumundan müdafiə sistemi Ukraynanın ən zəif yeridir. Ona görə də bugün Ukraynaya edilən bütün dəstəyə rəğmən, Ukrayna xalqının bütün o mübarizə əzminə rəğmən güman eləmək olar ki, Rusiya istəsə, son qərarını versə ki, çox ağır hərbi zərbə vursun Ukraynaya, o bu zərbəni vura bilər və xüsusilə də məsafədən dəqiq raket zərbələri ilə və aviasiya hücumları ilə məsələn, Ukraynanın bütün hərbi sənaye kompleksini, hərbi obyektlərini sıradan çıxarda bilər. Amma dediyim kimi, uzun müddətli işğal və işğalı qoruyub saxlamaq çox çətin olar.
Demək olar ki, Rusiya belə bir qərarı versə, ikinci Əfqanistanla qarşılaşmış olar. Mən nəzərdə tuturam, ötən əsrin 80-ci illərində SSR-nin Əfqanistandakı işğal əməliyyatlarına nə qədər itkiyə başa gəldi Sovet İttifaqına və Sovet İttifaqının çöküşü oradan başladı. Ona görə artıq bu məlumdur, deməli, hərbi baxımdan. Siyasi baxımdan məlumdur ki, belə bir müdaxilə olacaqsa, Rusiya təcrid olunacaq. Rusiyanı qərb dünyasında, bu sivil dünyada müdafiə edən heç kim olmayacaq. Uzun müddət Vladimir Putin o siyasət həyata keçirirdi ki, qərbdə parçalanma yaratsın. Müəyyən dövlətlərlə dostluq münasibətlərinə hətta nail olmuşdu 2014-cü il konfliktinə qədər. Amma artıq indi məlumdur ki, qərb birləşib. NATO, Avropa Birliyi, yeddilər. Demək olar ki, qərbin bütün mühüm strukturları eyni mövqeydədir. O xırda fikir ayrılıqlarına baxmayın. Mühüm qərarlarda bir yerdədirlər və Rusiya təcrid olunacaq. O da məlumdur ki, Rusiyaya çox ağır sanksiyalar gələcək. Yəni 2014-cü ildən sonra qoyulmuş sanksiyalar simvolik sanksiyalar idi açıqı. Baxmayaraq ki, onlar da Rusiya iqtisadiyyatına 100 milyardlarla dollar zərbə vurdu. Amma indi gözlənilən sanksiyalar həqiqətən ağır sanksiyalardır. Və Rusiyanın hər il ilkin hesablamalara görə hələ 50 milyard dollar zərər görməsi proqnozlaşdırılır. Amma mən hesab edirəm ki, o sanksiyalar həqiqətən tətbiq olunsa, daha ağır olacaq. O cümlədən, şimal axını ilə bağlı, həmin o şimal axını iki xətti demək olar ki, qadağan olunacaq. Rusiyanın Avropadakı qaz, yanacaq bazarı xeyli dərəcədə əlindən çıxacaq. Ümumiyyətlə, Rusiya iqtisadiyyatı sarsılacaq. Bu da bir mənalıdır, bu da indidəndən görünür. Eyni zamanda, o da görünür ki, Rusiya əhalisi bu savaşdan məmnun deyil. Məsələn, o 2014-cü ildə Kırımın Rusiyaya qatılması prosesində Rusiyada əhali bir eyforiya yaşayırdı. O zaman Putinin reytingi 32, demək, 84%-ə çatmışdı. Hal-hazırda 32%-dir və hələ də bu vəziyyətdə, hətta bu ritorika ilə də o faiz qalxmır, əksinə düşməkdə davam edir. Ona görə də, deməli, Rusiyanın daxilində xalqın eyforik reaksiyası və dəstəyi olmayacaq. Ukrayna xalqı yeşdilliklə müqavimət göstərəcək və daimi və əbədi düşmənə çevriləcək Rusiyaya. Dünyadan ağır sanksiyalar gələcək. Rusiya dünyada siyasi diplomatik təcridə məruz qalacaq. Hələ bu gün artıq başlayıb 27 Rusiya diplomatı ABŞ səfirliyindən çıxarıldı. Daha 28 nəfər də çıxarılacaq. Təsəvvür edin, hətta səfirin özünü belə ölkədən çıxarmaqla təhdid edirlər. Deməli, diplomatik siyasi təcrid də artacaq. O cümlədən keçmiş Sovet məkanına ki, hansına ki iddia edirdi Rusiya, o coğrafiyada da anti-Rusiya ovqatı güclənəcək. Nəyə görə? Çünki Rusiya hamını təhdid edir. İndi bu Ukraynaya qarşı savaşanda keçmiş Sovet xalqı olmuş, indiki müstəqil dövlətlərin xalqları nə düşünəcəklər, nə fikirləşəcəklər? Onlar deyəcəklər ki, imkan olsa sırada biz də varıq. Ona görə mərkəzdən qaçma, Moskvaya qarşı mövqeyi daha da sərtləşdirmək tendensiyası güclənəcək. Bunları ona görə danışıram ki, əslində indi məntiqi qərar verilsə, Rusiya başa düşməlidir ki, savaş başlanmadan Rusiya tərəfindən uduzulub. Həddindən artıq çox böyük bədəl ödəniləcək. Ola bilər ki, gedib indi orada, nə bilim, Mariupolu, hansısa bir neçə şəhəri ələ keçirdə bilərsən. Ola bilər ki, həmin o dəqiq raket hücumları ilə Ukraynanın hərbi sənaye kompleksinə ağır zərbələr vura bilərsən. Bunlar ola bilər, bunları eləyə bilərsən. Amma bədəli Rusiyanı 10 illərlə geriyə atar. Və Rusiyanın qazancı ilə itirəcəyi tərəziyə qoyulanda bu prosesdə Rusiyanın heç bir gözlə görünən uğurundan danışmaq olmaz. Bu gerçəkdən də pir qələbəsi olar. Ona görə mən bu barədə bir yazı da yazmışdım. Əgər Rusiyada rəhbərlik son nəticədə qərarları hiqqə ilə, kinlə, belə deyək, qəddarlıqla, dünya ağalığı xəstə ambisiyası ilə vermirsə, məntiqlə verirsə, artıq bu qərar müharibəyə başlamamaq qərarı olmalıdır. Yolu tapılıb, hansısa bir qarşılıqlı kompromislərlə savaşdan yayınmaq olmalıdır və təkcə Ukrayna ilə savaşdan yox, həm də o Sovet İttifaqını başqa bir adla
bərpa eləmək, yeni imperiya qurmaq siyasətindən də imtina olunmalıdır. Əlbəttə ki, Rusiya elə bir ritorika seçib ki, indi ona çətindir geri çəkilmək. Amma geri çəkilməyib nə edəcək? Geri çəkilməsə, savaşa girsə, onsuz da sonda çox ağır bədəl ödəyəcək və üstəlik də maddi, siyasi, hərbi baxımdan ağır itkilər verəcək. Ən əsası insan həyatı itiriləcək. Rusiya əgər bu savaşa girərsə çoxsaylı itkilər vermək məcburiyyətində qalacaq. Əlbəttə ola bilsin ki, bu itkilər məsələn Ukrayna ilə müqayisədə az olsun, Ukraynanın itkiləri daha çox olsun. Amma bu təsəlli deyil ki, nəyə görə indi Rusiya əhalisi, Rusiya xalqı öz oğullarını, özü də qardaş bir xalqla savaşda itirməlidirlər? Bunu o xalq bağışlayar mı özünün avanturist liderlərinə? Ona görə də hesab edirəm ki, açığı indi Rusiya rəhbərliyi üçün qərar vermək kifayət qədər asandı artıq bu situasiyada. Çünki əvvəllər müəyyən ümidləri ola bilərdi ki, bəlkə illüziyaları var idi ki, Qərb hər zamanki kimi yumşaq davranacaq, bizə qarşı sərt sanksiyalar olmayacaq, Avropa Birliyi ilə ABŞ parçalanacaq və s. müxtəlif özləri üçün illüziyalar qura bilərdilər. Bəlkə düşünərdilər ki, biz hərbə zorba gəlsək, Ukrayna özü içindən dağılacaq, Ukraynanın içində hansısa qiyamçılar yetişəcək, Rusiya pərəst qüvvələr aktivləşəcək və biz orada özümüz hətta ordunu salmadan çevriliş edə biləcəyik. Belə ümidlər ola bilərdi, istisna eləmirəm. Amma artıq situasiya elə yetişib ki, məlum olur ki, həmin o yüngül qələbəyə, asan qələbəyə olan ümidlərin heç biri özünü doğrultmur. Rusiya əgər Ukraynada savaşa başlasa, bu könüllü şəkildə özünü çıxılmaz bir bataqlığa salmaq olacaq. Və nəticəsi hərbi, siyasi, iqtisadi, sosial baxımdan, diplomatik mənada Rusiya üçün çox ağır bədələ gətirib çıxardacaq. Ona görə də hesab edirəm ki, Rusiya rəhbərliyi bunu başa düşəcək. Səhvin harasından dönsən yenə təkrardır prinsipi ilə bir yol tapacaq. Xüsusilə də bugün Qərbdə rəhbərlik edən insanlar diplomatiyanı qiymətləndirən insanlardır. Onlar müəyyən bir belə deyək, sifət saxlamaq üçün imkanlar da tanıyacaqlar. Məsələn, belə bir kompromis təklif ediblər ki, yaxşı, sizin 3 mühüm təklifiniz vardı, NATO genişlənməsin, Ukrayna və keçmiş Sovet Respublikaları heç zaman NATO-ya üzv olmasın və həmin ölkələrdə heç zaman NATO üzv olan ölkələrin hərbi obyektləri olmasın, bunları heç danışmayacaq, bu bizim öz işimizdir. Bu məsələdə güzəşdə getməyəcək. Amma məsələn, biz Polşada, Rumuniyada yerləşdirdiyimiz raket sistemlərinə sizin gəlib baxmağınıza etiraz eləmirik. Amma biz də gələk edək Kaliningraddakı sizin yerləşdirdiyiniz raketlərə baxaq və deeskalasiya olsun. Yəni, gərginlik yaradan qalxsın. Qərb çox açıq şəkildə deyir ki, biz savaş istəmirik. Və savaşın olmaması üçün, çünki Rusiya müəyyən mənada şantaj siyasət aparır ki, güya bizi savaşa cəlb eləmək istəyirlər, güya Moskvanın nə bilim 600 kilometrinə gəlib çıxıblar, bizi vuracaqlar hər zaman. Onlar da izah edirlər ki, bizim heç kimi vurmaq fikrimiz yoxdur. İstəyirsən, gəl, otur bizim bu raket silahlarımızı hara yerləşdirmişik, onlarla da tanış ol, xarakteristikaları ilə də tanış ol, gör günən ki, onlar müdafiə silahlarıdır və s. Yəni, qərb liderləri də müəyyən bir jestlər eləyəcəklər ki, Rusiya rəhbərliyi sifətini saxlamaqla, o çünki çox böyük danışıblar axı, ritorikanı çox sərt seçiblər axı, indi heç nə eləmədən Rusiya hakimiyyəti reytingini də itirə bilər. Hətta ona da kömək eləməyə yəqin ki, hazırdılar ki, Rusiya bu səhvi eləməsin və bu coğrafiya qan gölünə çevrilməsin. Bizim də umacağımız budur. Bu situasiyada biz hesab eləyirik ki, ən yaxşısı bizim qonşuluğumuzda, bizim regionumuzda belə bir savaşın olmamağıdır. Belə bir savaşın olmağı bizi də çox ciddi təhdid edər, bizim üçün də çox ciddi təhlükələr yaradar. Ona görə də biz əlbəttə ki, bu savaşın olmamağını istəyirik.